Mədə balonu, mədə botoksu hər ikisi kilo vermək üçün istifadə olunan cərrahi hesab olunmayan üsullardı. Bunlardan mədə balonu Amerikan FDA ona yalmış, Amerika və Avropada geniş istifadə olunmuş üsuldur. Effekti biraz daha mədə botoksundan yüksəkdir. Ancaq müəyyən yan təsirləri görülə bilə bilər. Prosedur sonrası ilk 1 həftədə patientlərin 20 faizə qədəri şiddətli bulantı, qarın ağrısı olma səbəbi ilə balonu geri çıxarmaq üçün yenidən həkimə müraciət həcmləyə bilər. Bir qism fasilətlərdə prosedur sonrası mədə qanaması görülə bilər, gastrit görülə bilər. Hər kəsi kilo vermək üçün istifadə olunan keçici təsiri olan prosedurdur. Belə ki, mədə balonu, bizim qoyduğumuz balon 6 aya qədər mədədə qala bilməkdir. 6 ay sonra isə çıxarılması gərəkdir. 1 ay mədləyə istirahət sonrası yenidən ikinci balon taxıla bilər. Bu prosedurla 20 kq-a qədər kilo vermək mümkündür. Artıq çəkilərinin 70-80%-ni mədə balonu ilə vermək mümkündür. Mədə balonu bədən kütlə indeksi 30-40 arası olan, diyetlə, sporla kilo verə bilməyən pasiyentlərdə icra oluna bilər. Eyni zamanda əməliyyat qorxusu olan, əməliyyat olmaq istəməyən, əməliyyat riskin yüksək olan pasiyentlərə mədə balonu taxıla bilər. Həmçinin bədən kütlə indeksi 50-nin üzərində olan superobez pasiyentlərdə əməliyyat riskini düşürmək məqsədi ilə əməliyyat öncəsi dövrdə bir körpü müalicəsi olaraq mədə balonu taxıla bilər. Mədə balonunun istifadəsi kroniki ağrı kəsicilər içən, kroniki qan sulandırıcı dərmanları içən, pasiyentlərdə aktiv xorası gastriti olan, böyük diafraqma yırtdığı olan pasiyentlərə mədə balonu taxmamaq lazımdır.